Yeni Azerbaycan Partiyasının 7. qurultayını açıq elan edirəm. Hörmətli Yeni Azərbaycan Partiyasının üzvləri, ilk növbədə xahiş edirəm ki, vətən müharibəsində həlak olmuş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutlə yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Partiyamızın 6-cı qurultayından 3 il ötür. Bu illər ölkəmiz üçün, bölgəmiz üçün həlledici illər olmuşdur. 3 il ərzində ölkə həyatında bir çox önəmli hadisələr baş vermiş. Təbii ki, onların arasında ərazi bütövlüyümüzün bərpa edilməsidir. Vətən müharibəsində parlaq qələbənin qazanılmasıdır. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi, tarixi ədaləti bərpa etdi, işğalçıları əzəli torpaqlarımızdan qovdu və beləliklə tarixi ədaləti bərpa etdi. Bizim şanlı qələbəmiz qürur mənbəyimizdir. Və bugün bizim qələbəmiz dünyanın aparıcı ölkələrinin aparıcı ali məktəblərində öyrənilir. Azərbaycan xalqı birlik, həmrəlik göstərdi. Azərbaycan ordusu rəşadət, qəhrəmanlıq, peşəkarlıq göstərdi. Bütün xalqımız bir yumruq kimi birləşib düşmənə sarsıdıcı zərbələr vurub, öz tarixi torpaqlarını işğalçılardan azad etmişdi. Biz bu tarixi missiyanı yerinə yetirdik. Mən münaqişə ilə bağlı bütün çıxışlarda, son 17 il ərzində bütün çıxışlarda deyirdim ki, heç vaxt Azərbaycan xalqı bu işğalla barışmayacaq. Heç vaxt Azərbaycan imkan verməyəcək ki, tarixi əzəli Azərbaycan torpaqlarında ikinci erməni dövləti yaradılsın. Heç vaxt bizi tam qane etməyən razılaşma ilə barışmayacaq.
Və müxtəlif çıxışlarda, müsahibələrdə, müharibədən əvvəl deyirdim ki, bizə yarımçıq hansısa sülh müqaviləsi lazım deyil. Biz ərazi bütövlüyümüzü tam bərpa etməliyik. Biz tarixi ədaləti tam bərpa etməliyik. Çünki yarımçıq razılaşma bizim xalqımızın maraqlarına cavab vermirdi. Tarixi ədalətə cavab vermirdi. Və yarımçıq razılaşma istər-istəməz gələcəkdə müharibə risklərini artıra bilərdi. Bizə isə tam, mütləq qələbə lazım idi. Və bu mütləq qələbəni biz qazandıq, düşməni darmadağın etdik, düşmən ordusunu məhv etdik və istədiyimizə nail olduq. Ötən dövr ərzində, son 3 il ərzində prezident və parlament seçkiləri keçirilmişdir. Prezident və parlament seçkilərinin ölkəmizin müasir həyatında xüsusi yeri vardır. Xüsusilə nəzərə alsaq ki, prezident və parlament seçkilərində ölkəmizdə gedən islahatlar daha bir mərhəliyə qədəm qoydu və bugün Azərbaycan geniş miqyaslı islahatlar aparan ölkədir və biz görürük gündəlik həyatda ölkəmizin iqtisadi göstəricilərində, sosial sahədə əldə edilmiş nailiyyətlərdə görürük ki, bu islahatların çox böyük əhəmiyyəti var. Eyni zamanda ictimai-siyasi iqlimin sağlamlaşdırılmasında da bizim təşəbbüslərimizin, islahatlarımızın böyük rolu vardır. Prezident seçkilərindən sonra bəyan etdiyim proqram icra edilir və ardıcıllıqla biz öz hədəflərimizə çatırıq. Prezident seçkilərindən sonra ərazi bütövlüyümüzün bərpasını mən birinci dərəcəli vəzifə kimi qoymuşdum və biz buna nail olduq. Eyni zamanda siyasi, iqtisadi, sosial və başqa sahələrdə o cümlədən xoşa gəlməz hallara qarşı mübarizədə də açıq aydın hədəflər qarşımıza qoyuldu və biz ardıcıllıqla və məqsədyönlü şəkildə bu hədəflərə çatırıq. Bugün Yeni Azərbaycan Partiyasının 7-ci qurultayının keçirilməsinin zərurəti məhz bu səbəblərdən doğur. Yeni bir vəziyyət yaranmışdır. Bu vəziyyəti biz yaratmışıq. Biz reallıqları yaradan ölkəyik. Və bundan əvvəlki dövrlərdə də bizim təşəbbüslərimizlə reallaşan bir çox layihələr bölgəyə yenilik gətirdi. Əməkdaşlığın yeni formatlarını şərtləndirdi. Eyni zamanda bizim uğurlu enerji siyasətimiz, nəqliyyat siyasətimiz nəinki enerji və nəqliyyat dəhlizlərinin yaranmasına gətirib çıxarmışdır. Eyni zamanda bölgədə və geniş mənada Avrasiya bölgəsində yeni əməkdaşlıq formatlarını yaratdı. Bugün bu layihələr ətrafında birləşən və bu layihələri bizimlə bərabər icra edən ölkələrin sayı artmaqdadır. Və bu istər-istəməz bu ölkələr arasında hətta əvvəlki dövrlərdə bir-biri ilə o qədər də isti münasibətləri olmayan ölkələr arasında da əməkdaşlığı labud edir. Ona görə bizim siyasətimizlə bağlı dünyada gedən son vaxtlar düzgün təhlillər və bizim fəaliyyətimizə verilən yüksək qiymət həqiqəti tam əks etdirir. Və İkinci Qarabağ müharibəsinin nəticələri də yeni reallıqlar yaratmışdır bölgə üçün. Bölgədə yeni əməkdaşlıq imkanları yaranmışdır. Uzun müddətli sülhün təmin edilməsi üçün çox önəmli şərtlər yaradılmışdır və eyni zamanda ölkəmizdə də yeni dövrə qədəm qoymaq üçün yeni imkanlar yarandı. Biz bütün işləri ardıcıllıqla edirik və əgər son 17 illik tariximizə nəzər salsaq, görərik ki, hədəflər qoyulurdu, hədəflər düzgün müəyyən edilirdi, biz bu hədəflərə çatırdıq və ondan sonra yeni hədəflər qarşımıza qoyurduq. Və beləliklə,
Həm siyasi, həm iqtisadi sahədə dayanıqlı inkişafı təmin etdik. Beynəlxalq aləmdə Azərbaycanı çox böyük nüfuza və hörmətə malik olan ölkə çevirdik və əsas məsələmizi, ərazi bütövlüyümüzün bərpasını təmin etdik. Yeni Azərbaycan Partiyasının adı Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Partiya Heydər Əliyevin ətrafında yaradılmışdır. Onun siyasi təcrübəsi, bilikləri, xalq qarşısında göstərdiyi xidmətlər, Naxçıvanda çalışdığı dövrdə göstərdiyi əsl vətənpərvərlik və öz xalqına olan sadiqlik Azərbaycanın mütərəqqi insanlarını onun ətrafında birləşdirdi. Burada əlbəttə ki, onun 70-80-ci illərin əvvəllərində gördüyü işlər önəmli rol oynayırdı. Çünki mən bunu dəfələrlə demişəm və partiya üzvləri bunu yaxşı bilir. Gənc nəsil də bilməlidir ki, Heydər Əliyev Azərbaycana rəhbərlik etməyə başlayanda 1969-cu ildə Azərbaycan Respublikası Sovet İttifaqının müttəfiq respublikaları arasında axırıncı yerlərdəydi. Bütün göstəricilərə görə Heydər Əliyevin fəaliyyəti nəticəsində 82-ci ildə qabaqçıl yerlərdəydi. Əgər iki respublika, donor respublika idisə, onlardan biri də Azərbaycan idi. Və o vaxt onun gördüyü işlər həm sənaye, həm kənd təsərrüfatı, yüngül sənaye sahəsini böyük dərəcədə inkişaf etdirdi, canlandırdı və insanlar o dövrü xatırlayırdı. Bir də ki, Heydər Əliyevin qətiyyəti, cəsarəti, müdrikliyi, xalqla daim təmasda olması, korrupsiya və rüşvətxorluğa qarşı amansız mübarizəsi haqlı olaraq xalq tərəfindən ona qarşı böyük rəğbət qazandırmışdır. Digər önəmli amil Heydər Əliyevin Naxçıvan dövrü ilə bağlıdır. Çünki o vaxt Naxçıvan həm Ermənistanın hücumlarına məruz qalırdı, eyni zamanda o vaxtki Azərbaycan rəhbərliyinin əsassız hücumlarına, təqiblərə məruz qalırdı və faktiki olaraq blokada şəraitində yaşayan Respublika işıqsız, qazsız, susuz, heç bir maddi imkanı olmadan yaşayırdı. Və Heydər Əliyev amili burada əsas rol oynayırdı. Nə qədər ermənilər cəhd etsələr belə, Naxçıvanda öz istəklərinə nail ola bilmədilər. Halbuki, Qarabağdan sonra onların növbəti hücum hədəfi Naxçıvan idi. Heydər Əliyev və onun ətrafında birləşmiş insanlar Naxçıvanı qoruya bildilər. Düşməni yerinə oturtdular. Və orada sərhəddə gedən şiddətli döyüşlərdə qalib gəldilər. Eyni zamanda müstəqilli ilə bağlı Ulu Öndərin bir mənalı, qətiyyətli addımları xalq tərəfindən yüksək qiymətləndirilirdi. O vaxt Azərbaycan Respublikasında Sovet İttifaqının saxlanmasına dair referendum keçirilmişdir. Və bu referendumun nəticələri göbucasına saxtalaşdırılmışdır. Sanki Azərbaycan xalqı müstəqillik istəmir. Sanki Azərbaycan xalqı Sovet İttifaqının tərkibində yaşamaq istəyir. Bu absurd idi. Çünki 20 yanvar hadisələri elə təzə-təzə baş vermişdi. Azərbaycana qarşı edilən ədalətsizlik, Dağlıq Qarabağdan və ondan sonra ətraf bölgələrdən azərbaycanlıların qovulması, Ermənistandan azərbaycanlıların qovulması, bütün bunlar Azərbaycan xalqının qəlbində yara kimi qalmışdır. Belə olan vəziyyətdə hansı vətənpərvər insan müstəqilliyin əleyhinə səs verə bilər? Yəni, tam saxtalaşdırılmışdır. Ancaq Naxçıvan Muxtar Respublikasında Heydər Əliyev referendumun keçirilməsinə imkan verməmişdir. Bu, böyük cəsarət, qəhrəmanlıq tələb edən addım idi. Eyni zamanda o vaxt Bakıda Sovet Azərbaycanının
bayrağı altında oturan rehberlik sanki o keçmişdən elə iki əlli yapışmışdı ki, onu bıraxmaq istəmirdi. Ancaq Heydər Əliyevin göstərişi ilə və təşəbbüsü ilə Naxçıvanda Azərbaycan Xalq Cümhuriyyətinin üç rəngli bayrağı rəsmi bayraq kimi təsis edildi və Sovet İttifaqının dağılmasına elə çox vaxt var idi. Yəni, bütün bu faktorlar, bütün bu amillər Heydər Əliyevin xalq qarşısında olan hörmətini daha da artırmışdır. Və Yeni Azərbaycan Partiyasının yaradılması zərurət idi. O vaxt, yenə də deyirəm, cəsarətli, qorxmaz insanlar açıq-aydın görürdülər ki, təzə-təzə müstəqilliyə qovuşmuş gənc ölkəmiz böyük fəlakətlə üz-üzədir. Və artıq ölkədə gedən proseslər idarə olunmaz xarakter almışdır. Hərbi məğlubiyyət eyni zamanda daxili böhranla tamamlanır. Ölkə daxilində gedən boşa gəlməz proseslər, siyasi çəkişmələr, hakimiyyət uğrunda mübarizə ölkəmizin müstəqil ölkə kimi yaşamasını sual altına qoymuşdur. O günləri, o ayları təsəvvür etmək üçün bax bu gün Ermənistanda baş verən hadisələrə nəzər yetirmək kifayətdir. Faktiki olaraq onun əksidir. Ümidsizlik, total cəmiyyətdə hökm sürən apatiya, depressiya, heç bir siyasi qüvvəyə inamın olmaması, iqtidara inamın olmaması, müxalifətə inamın olmaması, bax, bu idi o vaxt gənc müstəqil Azərbaycanın mənzərəsi. Və belə olan vəziyyətdə ölkə necə inkişaf edə bilərdi? Bizim torpaqlarımız əldən gedirdi, ərazi bütövlümüz pozulmuşdur, Ermənistandan 300 mindən çox azərbaycanlı qovulmuşdur, Dağlı Qarabağdan bütün azərbaycanlılar qovulmuşdur, Şuşa və Laçın işğal altında düşmüşdür, Dağlı Qarabağla Ermənistan arasında coğrafi bağlantı yaranmışdır, qaçqınlar, köçkünlər yaranmışdır və gələcək üçün, bu vəziyyəti dəyişdirmək üçün heç bir əsas yox idi. Kim bu vəziyyəti dəyişdirəcəkdi? O vaxt hakimiyyətdə olan Ağacı Müsavat cütlüyü ancaq öz maraqlarını güdürdü. Hakimiyyətə gəlmiş təsadüfi adamlar eynən Ermənistanda 2018-ci ildə hakimiyyətə gələn insanlarla onlar elə bil ki, ikiz qardaşdırlar. Təcrübəsiz, biliksiz, mədəniyyətsiz, səriştəsiz, qorxaq, fərari və hansı epitet qaldı? İstənilən mənfi epitet bunlara yaraşır. Bax, bunlar idi o vaxt Azərbaycanı idarə edənlər. Və belə insanlara xalq tərəfindən inam ola bilərdimi? Ölkə tamamilə idarə olunmaz vəziyyətdə idi. Köhnə partnominklatura demək olar ki, tamamilə iflic vəziyyətə düşmüşdür. Hakimiyyətə qanunsuz yollarla gəlmiş AXÇ müsavat cütlüyü ölkəni talayırdı, dağıdırdı. Müharibə gedə-gedə Ermənistana benzin satırdı, bütün vəzifələrə rüşvət müqabilində insanlar təyin edilirdi, təsadüfi insanlar, küçədən keçənlər. Baxın, indi mən bunu dəfələrlə demişəm, kim idarə edirdi Azərbaycanı, hansı əxlaq, hansı bilik sahibləri? Eynən 18-ci ildə Ermənistana gəlmiş adamlar kimi onlar da ölkəni dağıdırdılar və nəticə etibarilə gətirdilər, bizi uçurum kənarına qoydular. Azərbaycan xalqı buna dözə bilərdimi? Əlbəttə ki, yox. Məhz bu idi Yeni Azərbaycan Partiyasının yaranmasının tarixi zərurəti. Və bugün o vaxt cəsarət və milli düşüncə göstərmiş, baxmayaraq ki, repressiyalara məruz qalmış vətənpərvər insanlar məşhur 91-lər Ulu Öndərə müraciət ediblər. Bu, böyük cəsarət tələb edirdi. Çünki o vaxt
qanun yox idi. Kim nə istəyirdi onu edirdi. Hüquq mühafizə orqanları insanları əsassız həbs edirdilər, döyürdülər, canlı efirdə döyürdülər, söyürdülər. Tamamilə anarxiya, xaos, özbaşınalıq hökm sürürdü. Kimi istəyirdilər, öldürürdülər. Şikəst edirdilər. Həbs edirdilər. Buydu o vaxt mövcud olan mənzərə. Senzuranı tətbiq etmişdir. Güya ki, demokratik xal cəbhəsi. Senzura o vaxt onlar tərəfindən tətbiq edilmişdir. Və o vaxt onlara qarşı bir söz deyəni tutub, əzirdilər, döyürdülər, öldürürdülər. Və nə üçün bəs Yeni Azərbaycan Partiyasının təsis qurultayı Naxçıvanda keçirildi? Bakıda imkan vermədilər. İmkan vermədilər. O qədər Heydər Əliyev fenomenindən qorxurdular. O qədər öz cılız mahiyyətini özləri dərk edirdilər ki, bilirdilər ki, əgər bu qurultay Bakıda keçirilsə, bunların hakimiyyətinə son qoyulacaq. Çünki onlara xalq tərəfindən olan nifrət artıq bütün həddini keçmişdir. Və mən bugün bir daha o vaxt bu milli maraqları hər şeydən üstün tutan 91-ləri qeyd etmək istəyirəm. Onların fəaliyyətini yüksək qiymətləndirirəm. Bugün də onların bir çoxu bizim sıramızdadır və bundan sonra da onlar fəal işlərlə məşğul olacaqlar. Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasında fəaliyyət göstərəcəklər və ictimai həyatda fəaliyyət göstərəcəklər. Onları Azərbaycan xalqı unutmamalıdır və mən prezident kimi hər zaman onların fəaliyyətini yüksək qiymətləndirirəm. Təkcə ona görə yox ki, Heydər Əliyevə müraciət ediblər. Ona görə ki, qorxmadılar, çəkinmədilər. Ölkə maraqlarını öz şəxsi maraqlarından üstün tutdular. Və faktiki olaraq 92-ci ilin noyabr ayı gənc ölkəmizin həyatında yeni bir mərhəliyə yol açdı. Və ondan sonra bir il keçməmiş 93-cü ilin oktyabr ayında Heydər Əliyev xalqın mütləq əksəriyyətinin dəstəyi ilə prezident vəzifəsinə seçildi və ölkəmizin böhrandan çıxma prosesi artıq başlamışdır. Biz tarixi yaxşı bilməliyik. O tarixi yaşamayanlar isə bunu öyrənməlidirlər. Mən demişəm, bizim dərsliklərdə bu tarixlə bağlı geniş məlumat verilməlidir. O tarixin canlı şahidləri öz xatirələrini bölüşməlidirlər ki, bu tarix əbədi yaşasın. Bu müstəqillik tariximiz məhz ondan başladı. 91-ci ilin oktyabrından yox. Halbuki 91-ci ilin 18 oktyabrı biz müstəqillik günü kimi qeyd edirik. Ancaq hər kəs bilməlidir ki, o bizdən asılı olan proseslər deyildi. Azərbaycan hətta gecikmişdi. Artıq bir çox keçmiş müttəfiq respublikalar öz müstəqilliyini elan etmişdilər. Sovet İttifaqı demək olar ki, dağılırdı. Artıq parçalanma prosesləri gedirdi. Nəyə gözləyirdilər 18 oktyabrə qədər? Ondan əvvəl müstəqilliyi elan etmək olmazdı mı? Əlbəttə olardı. Ona görə bizim əsl müstəqillik tariximiz Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Çünki ona qədər müstəqillik sözdə var idi, amma faktiki olaraq yox idi. Azərbaycan müstəqil siyasət apara bilirdi? Yox. Öz hüdudlarını qoruya bilirdi? Yox. Beynəlxalq aləmdə öz sözünü deyə bilirdi? Yox. Və bu nə müstəqillikdir? Və əlbəttə ki, o dövrü düzgün təhlil edərkən, biz gələcəkdə də özümüzü hər hansı bir risklərdən sığortalamış olarıq. O dövrü bilməyən, o vaxt yaşamayan gənc nəsil bilməlidir ki, nəyin baxasına biz müstəqilliyi qoruyub saxlaya bilmişik, kimə biz borcluyuq? Əgər Heydər Əliyev o vaxt hakimiyyətə gəlməsəydi, bugün Azərbaycan bəlkə bir
kiminsə əlinin altında bir oyuncaq dövlət kimi, bir yarı müstəmləkə kimi yaşaya bilərdi. Ancaq bu tarixi biz bilməliyik, bilirik və bundan sonra öz fəaliyyətimizi bu möhkəm təməl üzərində quracağıq, necə ki bu vaxta qədər qurmuşuq və 93-2003-cü illər həlledici illər olmuşdur. Dövlətçiliyin əsasları qoyulmuşdur. 20 yanvar faciəsinə siyasi qiymət verilmişdir. Nə üçün Xalq Cəbhəsi, Müsavat cütlüyü 20 yanvar faciəsinə siyasi qiymət verməmişdir? Onların bir il vaxtı var idi. Nə üçün? Çünki onların da əli qana, Azərbaycan xalqının qanına batmışdır. Onlar da 20 yanvar faciəsini ört-bastır etmək istəyirdilər. Yalnız Heydər Əliyev 20 yanvar faciəsində siyasi qiymət verdi. Konstitusiya yalnız Heydər Əliyevin dövründə qəbul edildi və senzura məhz onun göstərişi ilə Xalq Cəbhəsi Müsavat cütlüyü tərəfindən qoyulan senzura onun tərəfindən ləğv edildi. Siyasi islahatlara start verildi, çox partiyalı sistem yarandı, beynəlxalq təcriddən biz çıxdıq. Azərbaycan artıq hörmətə layiq olan ölkə kimi tanınmağa başlamışdır. Böyük investisiyalar cəlb edildi ölkəmizə. Ordu quruculuğuna start verildi. Bizim nizami ordumuz yox idi. Kadrların yetişdirilməsi ilə bağlı önəmli addımlar atıldı. Və o kadrlar ki, bugün də ölkəmizin müxtəlif sahələrində öz tövbəsini verirlər. Və təbii ki, 2003-cü ildə xalq Heydər Əliyev siyasətinə səs vermişdir, mənə etimad göstərmişdir. Çünki mən demişdim ki, əgər xalq etimad göstərərsə, Ulu Öndərin siyasətinə sadiq qalacaq. Bu, əsas amillərdən biri idi. Və həyat onu göstərdi ki, biz son 17 il ərzində doğrudan da tarixi uğurlara imza attıq. Bu dövrü xarakterizə etmək üçün çox vaxt lazımdır. Hər şey göz qabağındadır. Və əminəm ki, bizim tarixçilərimiz, politologlarımız, alimlərimiz bu dövrü də düzgün məqalələrdə, kitablarda, dərsliklərdə əks etdirəcəklər. Çünki bu gənc ölkəmizin yeni dövrüydü. Əvvəlki dövrə əsaslanmış, o möhkəm təmələ əsaslanmış, amma yeni dövrüdür. Bu da təbiidir, çünki hər dövrün öz tələbləri var. Biz 90-cı illərin tələbləri ilə 21-ci əsrdə yaşaya bilmərik. Hətta bugün müharibədən sonra yeni dövr başlayır və əvvəlki dövrlərdə əldə edilmiş bütün uğurları biz kənara qoymalıyıq. Bəli, bu bizim üçün fundament yarattı, baza yarattı, imkan yarattı ki, biz əsas məqsədimizə çataq. Ancaq əgər biz oturub da bütün günü o dövr haqqında danışsaq, gələcək haqqında düşünməsək, onda nə olacaq? Biz gələcək haqqında düşünməliyik. Biz zamanı qabaqlamalıyıq. Mən demişəm, indi Qarabağın bərpası ilə bağlı bizim əsas rəqibimiz zamandır. Və ölkə gələcəyini elə planlaşdırmalıyıq ki, uzun müddətli dayanıqlı inkişaf təmin edilsin, müstəqillik əbədi olsun, ölkəmizin qüdrəti artsın, təsir imkanlarımız artsın və daim Azərbaycan xalqı təhlükəsizlik şəraitində öz dədə-baba torpağında yaşasın. Və deyə bilərəm ki, 2003-2020-ci illər, əgər indi tarixə bu prizmadan yanaşsaq, bir hazırlıq dövrüydü. Biz hazırlaşmalıydık və mən bunu gizlətmirdim. Mən deyirdim ki, sülh yolu ilə məsələ həll olunmasa, müharibə yolu ilə bunu həll edir. Nə qədər mənə qarşı təzyiqlər oldu buna görə? Nə qədər mənə ittiham elədilər böyük ölkələrin nümayəndələri ki, İlham Əliyev sülh istəmir, müharibə istəyir, kimisə hədəliyir, müharibə mümkün deyil. Nə qədər siz də eşitmişsiniz, Azərbaycan xalqı da eşidib ki, Dağlı Qarabağ münaqişəsinin hərbi həlli yoxdur.
Adam kalmamıştır bunu demez. Ben buna razılık verdim mi? Hayır. Ne kadar beni nece diyorlar, inandırmaya çalışırdılar ki Ermenistan'la herhangi bir formada bir protokol imzalansın ki ancak mesele sülh yoluyla hallolunsun. Yani herbi yol istisna edilsin. Ben buna razılık vermemiştim. Ondan sonra beni itham etmeye başlamışlar ki eğer prezident buna razılık vermezse demeli muharebe hazırlaşır. Dedim bəli, hazırlaşıram. Halk hazırlaşır, devlet hazırlaşır. Ve demiştim ki eğer mesele hall olunmasa muharebe yoluyla bunu halledeceğiz. Açık demiştim. Bunu ben gizletmirdim. Ve bu hazırlık dövrüydü. İlk növbede biz menevi cihetten hazır olmalıydı. Ve bütün başka amillerle beraber bu amil halledici rol oynamıştır. Muharibenin ilk gününden menevi üstünlük bizdeydi. Tekçe ona göre yok ki biz haklıydık, onlarla hak. Ermeni resmi təbliğatı, Ermeni halkının beynini elə zəhriyib ki, onların belki bir çoxları hesab edirlər ki, onlar haklıdır ki bizim torpaqlarımızı zəbt edirlər. Mən demiştim, onları müalicə etdirmək lazımdır. Onlar xəstələniblər. O koronavirustan da beter bir virus hopub bunların canına. O milletçi ve irkçi, Azerbaycanofob, İslamofob, Ermeni siyasetçileri bak buna getirip çıkarttılar. Tekçe ona göre yok ki biz haklıydık. Biz menevi üstünlüğü ona göre elde ettik ki bütün bu iller ərzində bir amalla yaşamışıq. Ərazi bütövlüğümüzün bərpa edilməsi, düşmənlərin torpaqlarımızdan qovulması. Və mən öz çıxışlarımda, demək olar ki, bütün tədbirlərdə, hər halda beynəlxalq müstəvidə, bütün tədbirlərdə bu məsələni dilə gətirirdim, münaqişəni dilə gətirirdim. Və gənc nəslin tərbiyə edilməsində bilirdim ki, bu amil həlledici olacaq. Amma baxın, görün, bizi nə sürükləyirdilər? Bəzi qeyri-hökumət təşkilatları, bəzi güya ki, sülhsevər dairələr ki, gəlin, bax, indi vətəndaş cəmiyyətinin nümayəndələri, digər nümayəndələr bir-biriyle görüşsünlər, əməkdaşlıq olsun, Ermənistanla Azərbaycan əməkdaşlıq etsin. Nə qədər mən bu sözləri eşitmişdim. Ən böyük, necə deyərlər, kürsülərdən və bir çox iki tərəfli görüşlərdən. Ki siz əməkdaşlıq etməlisiniz, əməkdaşlıq etsəniz, siz Qarabağda yaşayanları inandıra bilsəniz, Ermənistan əgər görsə ki, Azərbaycan xoşniyyət göstərir, onda məsələ həll olunacaq, başımızı aldatmaq istəyirlər. Mən isə deyirdim ki, əməkdaşlıq ancaq o təqdirdə ola bilər ki, düşmən torpaqlarımızdan çıxsın. Bax, yenə də sözümə sadiqəm. İndi düşmən özü çıxmıyor, biz onu rədd eləmişik, qovmuşuq və eyni zamanda əməkdaşlığa hazırıq. Bu artıq Azərbaycan, Ermənistan, Rusiya baş nazirlərinin, müavinləri neçə dəfə artıq görüşüblər. Nə barədə danışırlar? Əməkdaşlıq barəsində. Biz əməkdaşlığın əleyhinəyik? Yox. İndi Ermənistan əməkdaşlıqdan boyun qaçırır. İndi Ermənistan Zəngəzur dəhlizinin icrasına əngəl törətmək istəyir. Amma nail ola bilməyəcək. Məcbur edəcəyik onları. Məcbur edəcəyik. Necə ki, qovmuşuq torpaqlarımızdan, bütün istədiyimizə nail olacaq. Amma o vaxt Ermənistanla əməkdaşlıq etmək bizim işimizə gələrdimi? Əlbəttə ki, yox. Nə qədər deyirlər ki, qoy vətəndaş cəmiyyətinin nümayəndələri gəlsinlər, görüşsünlər. Bir müddət belə görüşlər var idi. Yani biz gördük ki, burada əsas mahiyyət kənarda qalır. Sanki müharibə olmuyor, Xocalı soyqırımı olmuyor. Bizim qaçqınlarımız, köçkünlərimiz sanki öz torpaqlarından ermənilər tərəfindən qovulmuyor. Binalarımız, məscidlərimiz dağılmıyor. Necə biz bunu unuda bilərik? Nə qədər çalışdılar bizi inandırsınlar ki, bizim neft kəmərlərimiz keçsin Ermənistan ərazisindən?
Və mən buna rədd cavab verəndə, ondan sonra Bakı Tbilisi Ceyhan neft kəmərinin maliyyələşməsini bir il yubatdılar. O vaxt biz kreditlərə möhtəc idik. Bir il kredit vermədilər. Aparıcı beynəlxalq maliyyə qurumları ki, bizi məcbur etsinlər buna. Dedim ki, vermirlər, necə deyərlər, cəhənnəmə verməsinlər. Özümüz vəsait taparıq. Bax, bu reallığı biz yaratmışıq və yenə də deyirəm, mənəvi hazırlıq həlledici rol oynamışdır. Gənc nəsil yetişdi. Vətənə sevgi, düşmənə nifrət hissi ilə yetişdi və bu gənc nəsil torpaqlarımızı işğalçılardan azad etdi. Və mən demişəm ki, torpaqlarımızın azad edilməsində bütün nəsillərin nümayəndələri uğurlu fəaliyyət göstərib, ancaq döyüşdə iştirak edənlərin mütləq əksəriyyəti 2003-cü ildə mən hakimiyyətə gələndə uşaq olan insanlardır. Onlar yetişdi. Onlar vətənpərvərlik və fədakarlıq göstərərək canlarından keçdilər, şəhid oldular, qazi oldular, qəhrəmanlıq göstərdilər və tarixi ədaləti bərpa etdilər. Ondan sonra hansı hazırlıq işləri aparılmalıydı? Əlbəttə, iqtisadi hazırlıq. İqtisadi hazırlıq olmadan heç nəyə etmək mümkün deyil. Ermənistandan fərqli olaraq Azərbaycana heç kim kömək eləmirdi. Biz hər şeyi öz hesabımıza əldə eləmişik. Ermənistan kimi heç vaxt gedib qapı-qapı gəzməmişik. Özümüzü alçaltmamışıq, yalvarmamışıq, yardım heç kimdən istəməmişik. Ona görə iqtisadi müstəqillik həm hazırlıq baxımından, həm siyasi müstəqilliyi möhkəmləndirilməsi baxımından əsas şərt idi. Buna da nail olduq. Heç kimdən bugün asılı deyilik. İstənilən meyyar üzrə, istənilən parametr üzrə iqtisadi sahədə ən qabaqçıl yerlərdəyik. İstər xarici borc baxımından, istər deməli, iqtisadi artım baxımından və valyuta ehtiyatları baxımından adam başına düşən. Yəni, istənilən meyyar üzrə biz qabaqçıl yerlərdəyik və bu sahədə şəffaflıq təmin etdik. Mənə dünən məlumat verildi ki, dünyanın 60-dan çox suveren fondlarının təhlili aparıldı çox mötəbər təşkilat tərəfindən və bütün parametrlər, bütün meyarlar üzrə Azərbaycan Dövlət Neft Fondu 5-ci yerdədir və mən indi demişəm bu siyahı dərc edilsin, hər kəs görsün ki, hansı ölkələrin suveren neft fondları, yaxud da ki, ehtiyat fondları orada deməli, göstərilir. Görün, kimləri biz qabaqlamışıq. Görün, Davos İqtisadi Forumunun hesabatına baxın. İqtisadi inkişaf baxımından, infrastruktur layihələri baxımından inkişaf etmiş ölkələri biz qabaqlamışıq. Kimsə bizə kömək eləyib? Yox. Borca girmişik, eləmişik? Yox. Bizim xarici borcumuz ümumi daxili məhsulumuzun cəmi 18-19%-ni təşkil edir. Bir də bizim valyuta ehtiyatlarımız xarici borcumuzdan 5-6 dəfə çoxdur. Biz indi istəsək sabah birisi gün, bir aydan sonra bütün xarici borcumuzu ödəyə bilərik. Yəni, öz rəhmətimiz hesabına qazanmışıq. İşğal olmuş ölkə kimi qazanmışıq. Çox çətin geosiyasi vəziyyətdə olan ölkə kimi qazanmışıq bu nailiyyətləri. Və bu iqtisadi hazırlıq idi vətən müharibəsi üçün siyasi sahədə, daxili sabitlik sahəsində. İndi, baxın, nə qədər indi Azərbaycana xaricdən investisiyalar qoyulur. Bunun əsas amili daxili sabitlikdir. Doing Business proqramında biz yaxşı yerlərdəyik. İndi bizim yerimizi də artırıblar və qabaqçıl ölkələr sırasındayıq. Ermənistana bir manat ora qoyan var, adam gərək dəli olsun ora pul qoysun. Yox, heç xaricdə yaşayan ermənilər də pul qoymurlar. Nə üçün?
Çünkü hercmercilik var. Alem karışır. Sabitlik yoktur. Lider yoktur. İtibar edebileceği bir şəxs yoktur ki, investor gelsin desin ki, bəli, mən inanıram bu dövlətə. Bu dövlət başçısına mən vəsait qoyurum. Biz indi bu il haradasa bir 400-500 milyon dollarlıq ancaq xarici investisiyaları bərpa olunan enerji növlərinə gətirmişik. Artıq bir müqavilə bağlanıb, bir müqavilə də bu ay ya gələn ay bağlanacaq. Onlar özləri bunu təklif etmişlər. 7 şirkət, aparıcı şirkət bu layihələr uğrunda mübarizə aparırdı. Onlardan ikisi ən bizə sərf edən təkliflər irəli sürdü. Və 440 megavat gücündə olan günəş və külək elektrik stansiyalarını öz vəsaiti hesabına inşa edəcək. Azərbaycanlılar orada işləyəcək həm inşaat dövründə, həm istismar dövründə. Və nə qədər bizə xeyir gətirəcək? İndi azad edilmiş torpaqlara nə qədər təkliflər var indi? İndi biz onları cəmləşdiririk. Biz də gəri onların arasında ən yaxşılarını seçək. İndi vəziyyət elə deyil ki, biz gedib kimisə qapısını döyək, yaxud da ki, hansı bankdan kredit istəyək. Mən ümumiyyətcə hökumətə xarici kreditləri götürməyə qadağan eləmişəm. Ancaq yüksək texnoloji layihələrə biz kredit götürməliyik ki, orada texnologiya gətiririk. Yoxsa yol çəkirik, asfalt bizim, bitum bizim, çıngıl bizim, niyə biz xarici kredit götürməliyik? Yaxud da ki, buna oxşar layihələr. Və bu proses davam etdirilir. Ona görə daxili sabitlik əsas amildir. Azərbaycanda bu var. Amma baxın, görün, bizim bölgəmizdə bir çox yerlərdə mi var bu? Xeyr. Baxın, görün, hansı proseslər gedir? Hansı ixtilaflar deməli cərəyan edir? Xaricdən gələnlər gəlirlər bəzilərini barışdırmağa. Bəs onda ölkə daxili proseslər nə lazımdır? Əgər kimsə xaricdən gəlir, kimisə barışdırmağa, yaxud da ki, baxın indi Ermənistana. İndi xaricdən yardım olmasa, bir dəfəlik batacaq, bir dəfəlik və heç ümid yeri də yoxdur. İnkişaf üçün heç bir əsas yoxdur. Daxili sabitlik üçün heç bir əsas yoxdur. Bunlar heç dövlət çevrilişi də edə bilmirlər. Gəx bunu ediblər, gəx etməyiblər. Heç özləri də bilmirlər. İndi ordu hakimiyyətə tabi olmur. Prezident deyir ki, mən siyasətlə məşğul olmuram. Məni bu işlərə qatmayın, qoyun sakit oturum. Belə də biabırçılıq olar. Baş nazir, də mən də bir şey demək istəmirəm. Ona görə, başqa yerlərdə baxın, post-sovet məkanını mən deyirəm, başqa indi yerlərdə. Ona görə daxili sabitlik olmalıydı. Nəyin hesabına? Siyasət hesabına, xalq iqtidar birliyi hesabına, zor güc hesabına yox. Buna da biz nail olduq. Və eyni zamanda bu sahədə sosial təminat, sosial ədalət məsələləri önəmli rol oynamışdır. Biz hazırlıq dövründə, əlbəttə ki, beynəlxalq vəziyyəti də özümüz üçün, öz xeyrimizə çevirməliydik. Çünki 90-cı illərdə, bilmirəm nədənsə, yəqin ki, bu da 90-cı illərin əvvəlindən o xalq cəbhəsi müsavat dövründən gələn bir fəsaddır. Çünki onlar bir il ərzində demək olar ki, bütün ölkələrlə münasibətləri yerə vurdular. Bəzi ölkələrə qarşı iddialar irəli sürdülər. Bizi bəzi qonşularımızla düşmən etdilər. Bunlar idi günahkar. Bunu biz açıq bilirik. Bunlar idi günahkar. Və özlərini bir, necə deyərlər, əlaltı kimi aparmaqla hesab edirdilər ki, özləri üçün bir sığınacaq yeri tapa bilərlər. Ona görə biz bu yaranmış stereotipləri dağıtmalıydıq. Nə üçün hansısa ölkə hesab olunmalıdır ki, Ermənistanla o yaxın münasibətlərdədir, Azərbaycanla yox. Nə üçün? Baxdım, dedim ki, baxaq görək, nədir bunun əsasında? Bir fundamental məsələ var
bir fundamental ihtilaf var, yoktur. Sadece olarak ambisiyalar, seriştesizlik, ağılsızlık ve hariçten idare olunma. O signalları hariçten alırdılar ki bu ülkeyle yakınlaşma, bu ülkeyle yakınlaşmak olmaz, bu ülkeden uzak dur. Ve böyleliğiyle bu bölgede, yaşadığımız bölgede AKC Musava cütlüğü bizi tecrid etti. Bizi tecrid etti. Biz tecrid edilmiş vaziyetteydik. Ermenistan yok. Ama biz ne getirip çıkarttık? İndi Ermenistan tecrid edilmiş vaziyettedir. Biz bütün komşularla indi çok semereli ve dostluk, mehriban komşuluk esasında münasebetler kurduk. Ve bu da bir hazırlığıydı. Ve ben bunu açık demek istiyorum. Eğer bu sahada hazırlık işleri aparılmasaydı, ikinci Qarabağ müharibəsində çətinliklər ola bilərdi. Ermənistan isə özünü təcrid etdi. Yəni biz onları regional layihələrdən təcrid etdik, neft-qaz layihələrindən. Onların iqtisadiyyatını çöktürdük və bunu bir qürur hissi ilə deyə bilərik.